Salam, hər vaxtınız xeyir olsun. Bir dənə zəhmət olsa videonu bəyənərsiniz, video keşfətə düşsün. Yeni gələn divar kağızlardan təqdim edeyim. Yeni gələn modelimiz Cartier kataloqudur. Gələn modellərdən xüsusi hissəsi təqdim eləyək zəhmət olsa. Bunları yaxından göstərim. Bunlar dekor hissələrdir. Bu sadə hissəsidir. Əlavə də bir neçə rəngləri var. İndi hamısını təqdim edəcəyik. Bax bunlar da digər rənglərdir. Ağı var, bozu var, kremi var, bej rəngi var. 4 rəngi də əlavədir, göstərdik onlarda. Digər bir modelimizi buna təqdim edirəm. İndi rənglərini də əlavə rənglərini göstərəcəm. Bunlar əsasən yataq otaqlarında istifadə olunan modellərdir. Bunlar seri ilə rozov rənglərdir, kremlə rozov rəngdir, bozla rozov rəngdir. Biri təmiz boz rəngdir. 4 rəng də bunlarda var. Sadələr də bu formadadır. Sadələrini də yaxından təqdim eləyək zəhmət olmasa. Bu da digər rənglərdəndir. Boz rəngdir, ağ rəngdir, krem rəngdir, krem rəngdir, boz rəngdir. 5 dənə fərqli rəngi var. Sadələrini də təqdim edeyim zəhmət olmasa. Bu da sadəsinin görünüşüdür. Sadələr də çox fərqli, qəşəng görsənən aboylardır. Bu da fərqli bir başqa modelimizdir. Bu dekor hissəsidir. Kimə də lazım olsun inşallah sərxəd əlaqə nömrəsi qeyd edəcəyik. Həmin nömrəni əlaqə saxlaya bilərsiniz, köməklik göstərə bilərik. Çox sağ olun, minnətdarım.